Ermənistan təbii ki, 8 kəndin 8-ini de eyni vaxtda paket şəkildə qaytarmayacaq. Buna əmin ola bilərsiniz. Yox, əgər biz bunu düşünürüksün, bu sadəcə istəkdir, xəyaldır, yaxşı xəyaldır, yaxşı arzudur, amma bir qədər çiğdir. Ermənistan birinci olaraq 4 kəndi qaytaracaq. Hansı ki, onlar strateji əhəmiyyət daşınırlar. Ermənistan üçün strateji, taktiki ve eyni zamanda geo-iqtisadi əhəmiyyət kəşf edən marşrutlar üzerinde değil. Ve bu kentler arasında Kərki de var. Daha sonra ise 4 kent siyasi aldır mübadilə vasitəsində çevrilməlidir Ermənistanın planlarına göre. Ama biz planların hayata geçmesine imkan vermeyecek. Ermənistan planlarının tərkib hissəsindən biri de odur ki, 8 kentin azad edilmesi mütləq şekilde yekun sülh sazişinin imzalanması prosesinin daxilinde olmalı. Yani içine inikas ettirilmelidir. Bu da bir imkan vermeyecek. Ve bu bakımdan da Paşinyan vaxtı uzatmağa çalışır. O çalışır ki, bu 8 kent meselesi gələn ilin yanvar-fevral aylarında müzakirə predmetini çevrilsin. Biz buna da imkan vermeyecek. Məmin ola bilərlər. Sizin bəhs bazı məsələsində gəldik. Deyir ki, bəli, Amerika çox istəyir. Amerikanın Rusiyanı Cənubi Qafqazdan çıxarması bizim xeyrimizədir. Belə baxdıqda Rusiyanın Azərbaycana olan münasibətini, bizim münasibətlərin tarixini, çox əsirlik tarixini və yaxın gələcəkdəki, keçmişdəki tarixini biz nəzərə alsaq, biz məntiqlə, bir mənalı olaraq Rusiyanın Ermənistanı tərk etməsini dəstəkləməliyik. Amma bu bizə lazımdır? Yox. Bir daha deyirəm, yox. Söhbət Rusiya pərəst, Rusiya filan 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 bu boş-boş bəyanatsız ve primitiv söhbətlərdən getmir. Söhbət nədən gedir? Bizim marağımızda odur ki, böyük güclər arasında mübarizə davam etsin ki, biz bu situasiyadan istifadə ederek öz maraqlarımızı reallaştırmağa imkan ve vasiteler mecmusunu elde edelim. Daha sadə dildə desem, ABŞ ve Rusya arasında Cənubi Qafqazda karşı durma indiki məcrada, indiki intensivlikte devam ettikçe bizim her iki tarafa hitap ederek özümüz için menfaatler elde etme şanslarımız büyüktür. Mesele odur ki, Rusya bazası Ermənistandan çıxarılarken Ermənistan bazası ülke olmayacak. Gözümüz aldatmıyor. Orada mütləq şəkildə ABŞ'ın artıq rəsmi bazası. ABŞ'ın qeyri-rəsmi bazası Ermənistanda illərdir fəaliyyət göstərir. Bu da ABŞ'ın İrəvandakı səfirliyidir. ABŞ'ın İrəvandakı səfirliyi dünyada Birləşmiş Ştatların ən böyük səfirliklərindən biridir və orada təqribən 850 nəfər Amerikalı dəniz piyadası xidmət edir. 850 nəfər hərbiçi bu yarım baza sayılır və çox ciddi bir hərbi qüvvədir. Nəzərinizə çatdırın ki, məsələn, Rumıniyada ABŞ-ın cəmi 135 hərbiçisi var, Polşada 220 hərbiçisi var, Macaristanda 18 hərbiçiydi, indi kontingentin sayını artırıb 74 nəfər edirlər. ABŞ-ın istəyi və məqsədi və ABŞ buna nail olacaq, buna da şübhəniz olmasın, Rusiyanın ümumiyyətlə Cənubi Qafqazdan çıxarılmasıdır. Çünki Rusiya nə qədər Cənubi Qafqazda hadisələrin təsir imkanlarını öz əlində saxlayır, heç vaxt imkan verməyəcək ki, Azərbaycan və Ermənistan arasında münasibətlər normallaşsın. Bu Rusiyanın marağında deyil. Mariya Zaxarova istədiyi qədər bəyanatlar verə bilər. Kremlin müxtəlif hakimiyyət qüllələri bir-birinə zidd, bəzən bir-birini təkrarlayan bəyanatlar verə bilərlər. Amma yenə də deyirəm, özümüzü aldadırlar. Rusiyanın geosiyasi planlarında güclü Azərbaycan yoxdur. Rusiya bizi güclü, müstəqil, suveren, sürətlə inkişaf edən dövlət qismində görmək istəmir. Rusiya yaxşı bilir ki, Cənubi Qafqazda formalaşan vəziyyət Azərbaycanı istər-istəməz lider mövqeyinə çıxarıb. Və bu lider mövqeyi həm nəqliyyat qovşağı məsələsi var, həm geosiyasi hab məsələsi var, həm Azərbaycanın yürütdüyü siyasət var. Yəni amillər çoxdur. Və bunu nəzərə alaraq Rusiya Ermənistana təzyiq edir ki, sülh sazişini mümkün qədər tez imzalasın. Bayaq dediyim məsələ ki, vardı ki, Amerika və Rusiya arasında qarşı durma bizim xeyrimizədir. Bax, bu onun bariz bir misalıdır. ABŞ əlindən gələn edir ki, sülh sazişi mümkün qədər tez imzalansın. O'Brien'in Bakıda artıq 2 gün burada olması bu çox ciddi bir məsələdir. Matthew Miller'in dünənləri gecə bəyanat verməsi ki, Azərbaycan və Ermənistan arasında sülh sazişinin imzalanmasında çox qalmayıb. Bu təsadüfi bir açıqlama deyil. Çünki Matthew Miller Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəridir və çox təcrübəli bir diplomatdır. Sadəcə sözçü deyil. Və eyni zamanda situasiya bir qədər kənardan baxanda nə görürük? Birləşmiş Ştatlar
Ermənistanı vadar, məcbur edir ki, sülh sazişini tez imzalasın. Özü de Vaşinqtonda imzalasın. Məhz bu səbəbdən Brian Bakıya gələrək Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramın Vaşinqtona səfəri ilə bağlı ilkin razılaşma əldə etdi. Eyni zamanda buna sinkron olarak İrəvanda Ermənistan Xarici İşlər Naziri Artur Mirzayan bəyanat verdi ki, Vaşinqton görüşlə o razıdır və Vaşinqton treki davam edəcək. Uzun sözün qısası, Vaşinqtonun istəyi budur ki, sülh müqaviləsi Vaşinqtonda imzalansın, Vaşinqton Cənubi Qafqazdakı hadisələrə nəzarət imkanlarını əlində saxlasın. Rusiya çalışır ki, buna imkan verməsin, sülh sazişi Moskvada imzalansın və Rusiya 2020-ci ilin noyabrın 10-da olduğu kimi əsas vasitəçi və moderator kimi tarixə düşsün. Ermənistan mövqeyinə gəldikdə isə Ermənistan əlindən gələni edəcək ki, müqaviləni Moskvada imzalamasın. Bunu əmin olun ki, Ermənistanın ən pis istəyi, ehtimalı və ən qorxulu rüyası sülh müqaviləsinin Rusiyada imzalanmasıdır. Azərbaycan isə müqavilələrin harda imzalanmasına o qədər də əhəmiyyət vermir. Bizə görüntü, formalitə, formal qılaf lazım deyil, bizə mahiyyət lazımdır. Və mahiyyətin arxasında olduğumuz üçün, bizim mövqelərimiz güclü olduğumuz üçün və ona görə də 21 maddədən, 2 alt maddədir, 21 maddədən ibarət sülh müqaviləsi və bu 7 səhifədən ibarət bir layihədir, sülh müqaviləsi layihəsidir və düşünürəm ki, o çox yəqin ki, qərb paytaxtlarının birində böyük ehtimalla, 70% ehtimalla Vaşinqtonda, 30% ehtimalla Brüsseldə imzalanacaq. Və ayrı-ayrı ekspertlərin belə bir açıqlaması da var. Bu siyasətçilər arasında da danışılır, siyasi kulvarlarda da daha çox müzakirə olunur ki, Azərbaycan niyə belə maraq göstərir ki, sülh sazişi imzalansın? Mütləq şəkildə mi ki, müharibə edən ölkələr arasında sülh sazişi imzalanmalıdır? Əgər sülh sazişi imzalanacaqsa, diktə edən tərəf təbii ki, Azərbaycan olmalıdır, çünki qalib tərəf Azərbaycandır. Yəni Ermənistanın orada hər hansı bir şərt irəli sürməsi, hər hansı bir tələb qoyması doğru deyil. Yəni Azərbaycan da sülh sazişində müxtəlif məsələlərə toxunmalıdır. Yəni burada öz əksini tapmalıdır. Qərb Azərbaycandan deportasiya olunanların öz yerlərinə qayıtması, evlərinə, işlərinə qayıtması, o cümlədən həm delimitasiya, həm demarkasiya məsələlərində özlərinin tələblərini irəli sürməsi, yəni bütün bu məsələləri Azərbaycan diktə etməlidir. Onun sırasında təzminat məsələsi də ola bilər, digərləri də ola bilər və bununla da bağlı hətta artıq cəmiyyətdə fikir ayrılıqları da yaranıb ki, bəlkə sülh sazişi imzalanmasın, yəni imzalanması nəyə dəyişəcək ki? Bəli, tamamilə razıyam. Sülh sazişi imzalanmaya da bilər və heç nə də dəyişməyəcək. Bilirsiniz, sülh sazişi, qoy biraz özümü dərin molla kimi göstərim, elmi sözlər hərdən işlədim. Panaceya deyil, yəni hər dərdin dərmanı deyil. SSRİ ilə sabiq SSRİ, Görbəgör SSRİ ilə Görbəgör Natsist Almaniyası arasında da 1939-cu ildə Molotov-Ribbentrop paktı imzalanmışdı. Bu da sülh sazişi. Yəni həm də Şərqi Avropanın bölünmə sazişi. Bu, Natsist Almaniyasının SSRİ-yə hücum etməsinə mani oldu mu? Yox. Birinci Dünya Müharibəsindən əvvəl Avropada 14 ölkə və 2 imperiya arasında sülh müqavilələri imzalanmışdı. Birinci Dünya Müharibəsinin başlanması mani oldu mu? Yox. Birinci Dünya Müharibəsinin formal səbəbi Serb Gavrilo Princip'in Frans Ferdinandı güllələməsi oldu. Amma bu elə deyildi. Avstriya Macaristan İmperiyasının müharibəyə başlamasının səbəbi də bu deyil. Səbəbi başqadır. Sülh müqaviləsi heç də sülhü dayanıqlı və əbədi daimi edən bir vasitə deyil. O sadəcə olaraq bir sənəddir. Yəni bu sənəd müharibələrin qarşısını almır və yaxud müharibəyə təkan vermir. Sülh müqaviləsi bizə nə üçün lazımdır? Bizim üçün əsas məsələ Ermənistanın şərti dövlət sərhədlərinin belirlənməsidir. Formal olur, heç olmasa qismən. Çünki Azərbaycan indi delimitasiya və demarkasiya problemini tək Ermənistanla yaşamır ki, Gürcüstanla da bizim sərhədimizin demarkasiyası hələ də başa çatmayıb. Rusiya ilə demarkasiyasını biz neçə ilə başa vurduq. Yəni bu problem o qədər önəmli deyil. Biz bütün diqqətimizi yönəltmişik ki, sərhədin demarkasiyası və delimitasiyası olmalıdır, elə deyil. Sərhədlərin demarkasiyası və delimitasiyası ilə bağlı birgə komissiya yaradılıb, baş nazirlərin müavirləri səviyyəsində. Bu, bizə Ermənistanla birbaşa diyaloq üçün lazım olan bir platformadır. Çünki Bakı və İrəvan arasında indi birbaşa əlaqə üçün yeganə platforma, yeganə imkan həmən delimitasiya və demarkasiya məsələsidir. Bu, bizdən çox Ermənistana gərəkdir və bizə də dolayısıyla törəmə funksiyaları lazımdır.
Anladım. Anladım düz demedim. Osmanlı Türkler anlatayım değiller. Biz de 2 ay gidip İstanbul'da kalıp gelenler dillerini değişen kimi ben de anlatayım deyip de. Mesele neden ibaret? Situasyon bakalım. Situasyon nedir? Bizim aramızda, Ermenistan'ın bizim aramızdaki serhat müeyyen değil. Bu bizim için problemdi. Çünkü beynəlxalq hukuka göre biz serhadi müeyyenleşmemiş ülkelerin bizim serhadimizden 30 kilometrelik mesafesini mübahiseli arazi ilan edebilir. İstenilen an Azerbaycan, Ermenistan'la şartlı devlet serhadinin perimetri boyunca olan araziler 30 kilometreyi buffer zonası ilan edebilir ve koşun yer edebilir. Böyle beyanatlar verileceği, çağrışlar olacak, sanksiyonlara çağrış olacak vesaire. Ama bu hiç neye değişmeyecek. Bütün dünyada bile. Türkiye, Suriye'nin şimalında öz canıp serhatlerini tehlikesini temin etmeye için Afrin'den tutmuş Ayn Kemal şehrine kadar olan 30 kilometre zonanı koşun yeri. İsrail Holland tepelerine koşun yeri işte. Mesir, Somali, Sudan münakaşasında o üç bucakta her taraf 30 kilometre bu buffer zonası yarattı. Cammu Keşmir'de de belədir. Myanmar'la Laos ve Vietnam arasında olan mesele de böyle. Vietnam'la Çin arasında olan mesele de böyle. Yani sadalamakla bitmir. Beynəlxalq hukukunda yeterince buna prezidentler var. Ama bu bize serfi değil mi? Yok. Biz yine değiliz. Biz çok istiyoruz ki Ermenistan müstəqil, normal, devlet olsun. Adekvat siyaset yürütsün ki. Cənubi Qafqazda sülh ve stabillik bərqərar olsun. Niye? Bizim merkantil marağımız nededir? Azerbaycan marağından ibarettir ki Azerbaycan'a büyük investisyonlar, sermaye cəlb olunmalıdır. İşğaldan azad edilmiş ərazilərimizin bərpası, renovasiyası ve yeniden cəmiyyətimizə qaytarılması, Urbici'de məruz kalmış şehir ve kentlerimizin, kasabalarımızın yeniden tikilmesi için külli miqdarda, astronomik məbləğde pula ihtiyacımız var. Buna göre de biz harici sermayeni cəlb etməliyik ve iqtisadiyyatımıza yeni nəfəs verməliyik. Pul ise davadalaş olan yeri xoşlamır. Davadalaş olan yeri heç kəs sərmayə yaratmaz. Doğru. Mübahisəli, şübhəli olan yeri heç kəs sərmayə yatırmaz. Biz buna göre istəyirik ki, Ermənistanla münasibətlərimiz normallaşsın. Normallaşma prosesi üçün sülh müqaviləsi lazımdır mı? Yox. Sülh müqaviləsi olmadığında biz əlaqələr qura bilərik. Necə ki, Türkiyə ilə Ermənistan arasında sülh müqaviləsi yoxdur ki, sərhədlər bağlıdır, ama Ermənilər Türkiyəyə gedir, Türklər de çok asanlıqla Ermənistana aviyanəqliyyatla gelirler. Sərhədlərdən yüklər daşınır, Gürcüstan vasitəsilə olsa belə. Və yaxud da Sovet İttifaqı, daha sonra isə Rusiya Federasiyası ilə Yaponiya arasında elan edilmiş müharibə son illərə qədər rəsmi olaraq kağız üzərində İkinci Dünya Müharibəsindən sonra davam edirdi. Bu yaxınlarda Rusiya Federasiyası Yaponiya ilə sülh müqaviləsi imzaladı. İkinci Dünya Müharibəsindən sonra ta 1999-cu ilə qədər Rusiya ilə evvel SSR, sonra Rusya ile Japonya arasında ticari, iktisadi ve diğer alakalara sülh mukavelesinin olmaması mani olurdu mu? Yok. Tayvan'la Çin arasında sülh mukavelesi hele de yoktu. Ama çok ciddi iktisadi alakaları var. Birbirlerine düşman olsalardı. Yani dediğim odur ki, Cenubi Kafkaz'da dayanıklı sülhün, stabil inkişafı olmasına nail olmak istediyse, bu problem yuridik olarak, konseptual olarak, eksistensiyel olarak aradan kaldırılmalı. Sülh müqaviləsi hem de Ermənistan'a lazımdır ki, nihayet ki bu Allah qarğımış millet ve devlet özünün bir yuridik statusunu təsdiqləsin, sərhədini təsdiqləsin, konstitusiyasını təsdiqləsin. Çünkü Ermənistan'ın konstitusiyası da, parlamenti de, sərhədi de beynəlxalq hüquq baxımından mübahisəli predmetidir.